Yallah, salam aleyküm dəyərli izləyicilər. Hər vaxtınız xeyir olsun. Abşeron rayon Saray qəsəbəsində jackpotla qabağınızdayam. Şaka həmişəki kimi jackpotla 10 sotun içində möhtəşəm həyətdə olmayan meyvə ağacı yoxdur dəyərli izləyicilər. Həyətdə, bax, həyətin içərisində, dörd tərəf hasarın içində. Gözəl insanlar, evin dörd bir yanına keçid eləmək olur. O bir daha evi qardaşım tam bir dənə qıraqdan çək. Gözəl insanlar, 10 sotun içində bağlı bağçalı, bağ evi istəyənlərin nəzərinə mənə gəlib zəng eləməyin yolun qırağında. Yolun qırağında deyil, yoldan içəridədir. Amma qiymətə Saray qəsəbəsində ev yoxdur. Qiymət 88 min manat endirim də olacaq. Getdi evə. Deməli dəyərli izləyicilər, bax evimizin foyer hissəsini görürsünüz də, yəni burada ayaqqabılar filan çıxar, ideal. Bax gəl bir dənə, mən sənə ev göstərim, sən palet elə. Bax dur orada. Bax ümumi koridorun uzunluq məsafəsi 8 metr rahat var. Koridorun eni 2 metrdən də çoxdur. Bax görürsünüz də yuxarı bu ikinci mərtəbəyə göstərəcəm. Mərmərlə döşənilib nərdivan necə lazımdır. Gəl bura qardaşım, bax. Evlərin içində də ki, yəni bu işığı yandırmaq günahdır. Görürsüz pəncərələr dörd bir yanı açıqdır. Hər tərəfi işıqlıdır. Gir yaşa. Dörd otaq hal-hazırda aktiv səviyyədə var, sizin ixtiyarınızdadır. Böyük bir dənə span yataq otağı. Görürsüz gözəl insanlar. Evin ikinci mərtəbəsi təmirsizdir. Özdə yüngül xərcə ehtiyacı var, çox xərcə də yox. Buna bax bir dənə zala. Zala bax. Sanitar qovşaqlarını da sizə göstərib, sonda mətbəxi göstərəcəm. Gəlin bura. Bax kombisinə kimi. Hər bir şey işlər vəziyyətdə. Qaz, su, işıq, mərkəzi kanalizasiya sistemi, Wi-Fi hər şey var. Bax, bura görsən təmirə ehtiyacı yoxdur, yəni. Gəl əlimi ver. Necə deyərlər? Qoy əlini qulağının dibinə yaşa. Bax indi keçid eləyək bir dənə sonda bir dənə mətbəxi göstərək. Dəyərli izləyicilər, bax bu da evimizin mətbəxi. İndi sonda ikinci mərtəbəni sizə göstərəcəm, yenə də deyirəm. İkinci mərtəbəsi belə, yəni şkaturlu filan hər bir şey. Bir də alçıpandan ağartmaq qalır. 12-nin 11.30-a deyil. Heç balaca kvadrat deyil, düzdürmü? Bax indi gəl, görürsən yerdə laminatla döşənliyik. Yerin stiyaşkası, yəqin ki bunun birinci mərtəbəsi betondur. Bax bir dənə evin bir dənə remontuna bir dənə pişik, bax. Yəni hər bir bunun üstünə bax bu da qalacaq ha evin içində. Necə lazımdır. İndi gəl bura. Bax gözəl insanlar. Yuxarının da bax gördüyünüz kimi bu qaydadadır. Birinci mərtəbə nətər, ikinci mərtəbədə də bax belə. Tam indi ətraflı çəkmirəm, gəlin baxın. 88 min manata təzil edir. Sənətdəki öz qaydasında zəng eləyin gəlin.